Real TV Qaladan xəbər verir. Bugün bura gəlməyimizin əsas səbəbi yeni istifadəyə verilən Qebir avtobusları ilə hər birinizi yaxından tanış etməkdir. Qeyd edim ki, Qebir avtobusları qala və ətraf qəsəbələrin vətəndaşları üçün nəzərdə tutulub və bu avtobusların istifadəyə verilməsi ilə 48 min vətəndaşın artıq nəqliyyat problemi həll olunub. Onu qeyd edim ki, bu avtobuslarda digər Bakı Nəqliyyat Agentliyinin Bakı basları kimidirlər və burada da hər cür şərait yaradılıb vətəndaşlar üçün. İçəridə kondisioner sistemi də var, istilik sistemi də var, monitorlar da var. Yəni bu da digər avtobuslar kimi hər cür şəraitlə təchiz olunub. Elə hazırda mənim yanımda Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Sağayev var. Xoş gördük Mayıs müəllim bir daha. Mayıs müəllim, bu avtobuslar istifadəyə verildi və 48 min vətəndaşın artıq rahat gediş-gəlişi təmin olunacaq. Ətraflı məlumat verədiniz və bundan sonra Bakı Nəqliyyat Agentliyi hansı ərazilər üçün yeni avtobusların istifadəyə verilməsini nəzərə tutur? Təşəkkür edirəm məlumatınız üçün. Qeyd etmək istərdim ki, ümumiyyətlə 48 min əhalinin yaşadığı Pirallahı, Zirə, Türkan və Qala qəsəbələri üzrə nəqliyyat xidmətlərinin göstərilməsində müəyyən çətinliklər var idi və mütəmadi olaraq agentliyə də bu istiqamətdə vətəndaşlarımızdan müraciətlər daxil olurdu və bütün bunları nəzərə alaraq sərnişinlərə göstərilən nəqliyyat xidmətlərinin keyfiyyətinin artırmaq, həm təhlükət səviyyəsini artırmaq məqsədindən dəyişikliklər həyata keçirildi. Dəyişikliyə əsasən Qala qəsəbəsində nəqliyyat mübadilə məntəqəsi təşkil edilmişdir və qeyd etmək istəyirəm ki, əvvəllər Pirallahı, Zirə, Türkan və Qala qəsəbələrindən Koroğlu nəqliyyat mübadilə mərkəzinə və əks istiqamətdə hərəkət edən 101, 150 və 187 nömrəli müntəzəm marşrut xəttləri üzrə avtobusların hərəkət sxemi Qala nəqliyyat mübadilə məntəqəsi nə qədər uzadılmışdır. Yəni artıq Qala nəqliyyat mübadilə məntəqəsinə qədər bu sadaladığı marşrut xətti üzrə avtobuslar fəaliyyət göstərəcək və buradan isə sərnişinlərin Koroğlu nəqliyyat mübadilə mərkəzi və əks istiqamətdə daşınması yeni təşkil edilən Qebir marşrut xətti üzrə avtobuslarla həyata keçiriləcəkdir. Qebir marşrut xətti üzrə sərnişin daşınma xidmətləri Bakubas MMC tərəfindən göstərilir. Özünüzün də qeyd etdiyi kimi müasir, konfortlu avtobuslar sərnişinlərin istifadəsinə verilmişdir. Ümumilikdə bu dəyişikliklərin bir sıra üstün cəhətləri vardır. Ən əsas üstün cəhətlərindən biri odur ki, Pirallahı, Zirə, Türkan və Qala qəsəbəsi sakinləri əvvəllər əgər Koroğlu nəqliyyat mübadilə mərkəzi istiqamətində hərəkət edərkən daha çox vaxt sərf edirdilərsə, baxmayaraq ki, iki marşrut xətti dəyişirlər, onların səyahət müddəti əhəmiyyətli dərəcədə azalır. Çünki Qebir xətti üzrə avtobuslar Ramana qəsəbəsinə daxil olmadan havalimanı Koroğlu və belə deyək ki, Heydəli prospekti boyunca rahat şəkildə hərəkət edəcəklər. Bu isə yenə də deyirəm, səyahət müddətinin əhəmiyyətli dərəcədə azalmasına gətirib çıxarır. Eyni zamanda burada gediş haqqıda da müəyyən qədər azalmalar olur. Çünki əgər Pirallahıdan əvvəllər sakinlər 90 qəpik ödəyib birbaşa avtobus xətti ilə Koroğlu nəqliyyat mübadilə mərkəzinə qeyd edirlərsə, indi baxmayaraq iki marşrut xətti dəyişirlər, bu zaman daha 10 qəpik daha az vəsait ödəyəcəklər. Və onu da qeyd etmək istəyirəm ki, Qala nəqliyyat mübadilə məntəqəsində sərnişinlərin Bakıkart əldə edə bilməsi və balansını artırması üçün ödəmə terminalları da qoyulmuşdur. Yeni avtobus dayanacaqları müəyyənləşdirilmişdir və ərazidə sərnişinlərin rahatlığı üçün digər infrastruktur tədbirləri həyata keçirilməsi üçün hazırda tərəfimizdən iş aparılmaqdadır. Təşəkkür edirəm Mayıs müəllim ətraflı məlumata görə. Qeyd edim ki, müsahibim Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev idi. O bizə yeni istifadəyə verilən Qebir avtobusları barədə ətraflı məlumat verdi. Onu da bir daha qeyd edim ki, bu avtobuslar məhz qala və ətraf qəsəbələri üçün nəzərə tutulub. Biz də vətəndaşlara rahat gediş-gəliş arzulayırıq. Sizsə ölkədə və dünyada baş verən əsas hadisələrdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real Nefrini izləməkdə qalın.